Ərbəin Aşuranı yaşatdı. Aşuranı qəlblərə yazdı. Aşura unudulmadı. Ona görə baxırsan, zəvvarlar haqqında elə sözlər deyilir ki, adam istər-istəməz siyəsini İmam Hüseyni ziyarət. Mən burada danışan yaza-yaza deyirdim ki, nəsib olmadı, yenə də bu il mən gedim orada. İmam Hüseyni hərəmində olum. Öz-özümə danışırdım, hələ bugün yazanda. Amma sonra deyirəm, yox, hələ sizin nökəriniz olmaq kifayət edir. Bu da bu adla gəlim, hələ nökər adı ilə kifayət edir. Təvazukarlıq eləmirəm, valla. Allahın adını çəkirəm bu minbərdən. Hələ kaş qiyamət günü bir dənə bu adı deyirlər bizə. Yəni, filan kəslərin nökəri, buyur gəl səni. İnanın, o qədər fəzilətlər var İmam Hüseynin ziyarətində. O qədər fəzilətlər var. Bir nəfər səhabə deyir, mən gördüm İmam Sadiq namazı qılıb qutarandan sonra başladı dua eləməyə. Duası bundan ibarətdir. Əllərin qaldırıb dua eləyirdi. İlahi, Hüseynin zəvvarların bağışlasın. İndi bu an dua eləyir. Hüseynin zəvvarların bağışlasın. Deyərsən, mən zəvvar olmadım. Elə burdan qəlbimi tut İmam Hüseynin. İmam Hüseyn yaxındır bizə. Biz uzaq olmayaq ondan. Burdan qəlbimi yönəlt. Qəlbimi yönət kəlbi bəlaya. Elə oradasan sən bu anlar. Elə bilmə buradasan. Mən ağacan sənin anavın adını olan məsciddə eləşmişəm. Amma qəlbim sənin yanında. Salam verim İmam Hüseynə. Bu hala düşdün, elə sən də zəvvarsan, rahat olma. Mən də sizə deyirəm, salam olsun sizə, ey zəvvarlar. Ay Hüseynin zəvvarları, salam olsun sizə. Gedə bilməmişik biz zəvvar ola bilmərik. Gördün deyir, dua eləyir. İlahi, onlar bu yollarda pulların xərcləyirlər. Canları yorğun. İlahi, rəhm elə o kəslərə ki, günün istisində, günün istisi onların üzünün rəngini dəyişib. İlahi, rəhm elə o kəslərə ki, üzlərini Hüseynin qəbrinə qoyublar. İlahi, rəhm elə o gözlərə ki, bizim məhəbbətimizə görə o gözlərdən yaş dökülür. Rəhm elə o gözlərə. Bunu İmam Sadiq dua eləyib səni üçün. İmam Sadiq əleyhissalam buyurur, 70 min mələk ayrılıb, 70 min mələk ayrılıb İmam Hüseynin qəbrinin kənarında. O 70 min mələyin işi nə də bilirsiniz? Namaz qılırlar, həmən namaz 1000 adamın namazına bərabərdir. Həmən namazı qılıb qutarandan sonra hədiyyə eləyirlər onlara zəvvarlara. Deyirlər, verdiyi savabın zəvvarlara. Ağacan, ya İmam-ı Zaman, yəqin ki, gedirsən, sən də ziyarət edəcəksən Cəddin Hüseynin qəbrini. Oradakı salam verəcəksən, üzvü tutacaqsan İmam Hüseynin hərəminə. Səndən də bir dənə mən buradan acizanə xahiş edirəm. Bu qardaşlarımın adından. O salamlarından birinin savabını bizlərə də versin. Nə yaxşı olardı. Ya İmam-ı Zaman, biz daha buradayıq. Buradan salam göndəririk. İmam Sadiq əleyhissalam buyurur, mən əradəllah bihil xeyr qazəfə fi qalbihi hubbəl Hüseyn və ziyarətəhu. Allah kiməsə bir neymət göndərmək istəsə, bir xeyr nazirləmək istəsə, ona Hüseynin məhəbbətini verər. Hüseynin məhəbbətini. Bir qəlbinizə baxın, məhəbbət var qəlbinizdə Hüseynə qarşı. Demək, Allahın məhəbbətindəsiz siz. Allahın nəzarətindəsiz siz. Hüseynə qarşı dəyişilib, məhəbbətiniz artıb, yoxsa yox keçən ildən bu günə edəcən. Yəqin ki, artar bu il. Demək, Allah sizə neymətlərin əta eləyib. Peyğəmbərimiz Cabirə dedi, ya Cabir, ay Cabir, hələ Peyğəmbər əvvəldən demişdi, zur qabrəl Hüseyn, məndən sonra ki Hüseyn şəhid olacaq, o qəbri gedir ziyarət eləyə. İnnə Kərbəla ərdül cənnə. Ay Cabir, bilirsən ki, ya Kərbəla cənnətin çölüdür. İndi yığışıb cəmaat ora cənnətə. Bəh, bəh, la ilahə illallah. Deyir, Cabir Ərbəyin günü gəldi çatdırdı özünü İmam Hüseynin hərəminə. Qəbrinə daha doğrusu.
Cabirin iki gözü görmürdü, kör idi. Cabir deyir, Ətiyyə ilə gəldi, iki gözü kör, Ətiyyə deyir, əllərindən tutdu gətirir. Adamın gözü görməyə, əlindən tutalar, aparalar İmam Hüseynin qəbrinə kənarına. Deyir, gəldi birinci Fərat çölündə, Fəratda daha doğrusu qüsül verdi. Qüsül verəndən sonra asta aram gedişlə, asta-asta qəbrə yaxınlaşır, üç dəfə qayıtdı, ya Hüseyn, ya Hüseyn. Cavab gəlmir, ya Hüseyn. Çatdı qəbrin üstünə, deyir, huşu getdi özündən, yıxıldı qəbrin üstünə. Ətiyyə deyir, qəbrin üstündən çıxartdım, qaldırdım onu. Ondan sonra üzünü tutdu İmam Hüseynin qəbrinə kənarına. Hüseyn can, harda görünüb ki, bir nəfər səni sevən sənə salam versin, amma cavab verməyəsən. Sonra özünə deyir, təsəlli verir. Hüseyn can, belə eşitmişəm, başı bədənindən ayrıblar. Deyirlər, xanım Zeynəb də gəlib çatdırıb o özünü. Bir tarix budur, ay xanım Zeynəbi sevənlər, ay Zeynəbin aşiqləri. Bilirsiniz, deyirlər, xanım Zeynəb Kərbəlaya qayıdanda utana-utana qayıdıb. Heç bilirsiniz, niyə? Deyir, qəbrin kənarında başını salıb aşağı, deyir, Hüseyn, mənə bağışlayacaq, yoxsa yox. Xanım, sən neynəmsən ki? Yəqin ki, Hüseyn Zeynəb sevərlər, bilir nədən söhbət eləmək istəyirəm. Çünki gedəndə əmanətin aparmışdı Hüseynin, qayıdanda əmanəti gətirə bilmədi. Xanım Rüqəyyanı gətirə bilmədi. Xanım Rüqəyyanı deyirlər, dəfn eləyəndə özü dəfn elədi. Gəldi qəbrə qoydu xanım Rüqəyyanı. İmam Səccad deyir, gördüm qoydu qəbrə, amma bir az keçdi, görəm hələ xanım Zeynəb qəbirdən qalxmır. Gəldim, baxdım, gördüm üzünü yana-yana qoyub Rüqəyyanın üzünə, balam. Balam, sanki danışır, atası əli ilə danışır. Atacan, qəlbimdə səbrin rişəsin sən əkdün. İndi bildim, anam Zəhranı dəfn eləyəndə nə çəkdün. İndi bildim, Zəhranı dəfn eləyəndə nə çəkmisən. Mən Rüqəyyanı dəfn eləyirəm, dözə bilmirəm ki buna. Qaydanda gəldi Hüseynin qəbrinin kənarında dayandı. Qardaş, qurban olun, bağışda Rüqəyyavı gətirə bilmədim. Qardaş, indi baxsan mənə, heç Zeynəbi tanımarsan, Zeynəbin elə qocaldı bu çöllərdə. Qardaş, gedəndə balalarımı mən apardım Şamə, amma Şamdan qayıdanda balalarım məni gətirdi bura. Hüseyn, qayıdıram, gedirəm Mədinəyə tərəf, xanım Zeynəbin axır sözlərini deyirəmsə. Hüseyn, qayıdıb gedirəm Mədinəyə tərəf, amma onu bil. Hər şeyi də unutsam, bir şeyi unutmaram. O da budur, səni Fərat çayının kənarında susuz şəhid elədilər, qardaş. Mən bu necə unutum? Zeynəb can, canımız sənə qurban olsun. Bu gün də ərbəyin, nə dualarınız var, qəlbinizi yönəldin ilahi dərgaha. İstəyin Allahdan, duaların qəbul olan anlarıdır. Zeynəb can, canımız sənə fəda olsun. Ruhi li ruhi ki fəda. Ruhumuz sənin ruhu və fəda olsun. Salam olsun sənə, ay müsibətlər anası. Yaralı qardaş oyan, vəfalı qardaş oyan. Hamı inşallah. Yaralı qardaş oyan. Zeynəbin səsində səs verir. Vəfalı. Bir də, bir də, yaralı qardaş oyan, vəfalı qardaş oyan. İkinci bəndən istəyirəm sakitçilikdə olma, birinci bəndə bir də deyim. Çıxan əzizlərimiz çıxsınlar. Ey məni dərdə salan, başı qalan bəlalı çöllərdən, əşkimi qanə qatan, xəstə yatan yaralı çöllərdə, özüm inadə Hüseyn, başım cidadə Hüseyn,
İttifaqımız dağılıb bu Kərbələdə Hüseyn. Yaralı qardaş, yaralı qardaş oyan, oyan, yaralı vəfalı qardaş oyan. 40 gündür baş qarası, dil yarası salıb bizi dildən. Hüseyn, hər gün, hər ləhzə hər an oldu ciran bu 40 günü ildən. Ey şahı teşnə ciger, alma xəbər xərabə mənzildən. Hüseyn, məndən xərabəni soruşma niyə, mən o iyadə salam. Ay, qapı ağzında mənə girəndə xəstəm var deyən, ay, məriz yolar, bir yerə yetişmişəm, gələk alaqa. Mən o iyadə salam, saraldı, soldu, lalam. Rüqəyədən nə deyim, acından öldü balam. Yaralı qardaş oyan,